Yasamal rayonu Zivər bəy Əhməd bəy 2 və Əli bəy Hüseynzadə 64 ünvanında yerləşən binalar bu ərazidən keçən hər kəs üçün real təhlükə hesab oluna bilər. Belə ki, binaların fasadı üzlənmiş aqlaydaşlar zaman-zaman qoparaq yerə düşür. O yerə ki, oradan gündə yüzlərlə, minlərlə insan keçir. Doğrudur, hələ faciə yaşanmayıb. Bəli, hələ. Çünki bu səbəbdən faciənin olmayacağına bugün heç kim zəmanət verə bilməz. Möhkəmlənmə yoxdur. İndi özünüz də baxsız görürsünüz. Heç biriniz nə orada bir bərkimə işi var, nə bir elə yerlər, sement də tökülmür ora, beton da tökülmür. Ona görə də hər gün biz şeydən də baxırıq və Allaha dua edirik ki, ay Allah, bir hadisə baş verməsin. Amma hadisə qaçılmazdır. Yağışlı və küləkli günlərdə bina sakinlərinin qorxusu 1-ə 1000 artır. Belə ki, bu günlərdə daşların qopma ehtimalı yüksəlir. Sakinlər qopmaq üzrə olan daşlar gördükdə tez əlaqədar qurumlara məlumat verir, bina nəzarətçisi şəxsən alpinistlər qrupunu dəvət edir. Onlar təbiətdən öncə daşları təhlükəsiz formada binadan qoparırlar. Hər gün çıxanda, baxanda nəzarət edir, görəsən, harada qabarma var, harada çat var, düşən var. Onca adam çağırır, alpinistləri gəlirlər, baxırlar, bir özümüz ölçü götürürük. Bu qədər gedə bilməyəcək də. Nəzarətçi Ələddin Əliyev deyir ki, binaların üzlənməsi 2008-ci ildə baş tutub. Hətta bizə həmin inşaat işi ilə əlaqədar müqavilənin nüsxəsini də təqdim etdi. Müqavilə ilə tanış olarkən diqqətimizi çəkən bir məqam oldu. Üzlük daşlar vuran şirkət gördüyü işə 50 il müddətinə zəmanət verir. Bu müddət ərzində baş verə biləcək hər hansı hadisəyə görə məsuliyyəti üzərinə götürür. Baxmayaraq ki, indi müqavilədə adı olan o şirkəti tapmaq müşkil məsələyə çevrilib. 2008-ci ildə bu aqlaydaşlar bura düzülüb. Bir İran şirkəti bu işləyib burada, əsas bir İran şirkətinin. Orada bir fiziki şəxslə müqavilə bağlayıblar aqlaydaşların üzlənməsi. Bu aqlaydaşlar üzlənəndən sonra, bir 2010-cu, 11-ci ildən sonra başladı aqlaydaşlar hərəkət edib tökülməyə. Biz də gördük ki, aqlaydaşlar tökülür və neçə dəfə müraciət elədik ki, ona bir köməklik eləsinlər. İndiyə qədər heç kim gözə, bugün də təsadüfən elə, bugün də aqlaydaşlardan düşdü, özünüz də şahidsiz ki və çəkdiniz də bucaqdaşdı. İndi xaş öllə ki, bizə köməklik eləsinlər, nə, hansı yolundan bir hadisə baş versə eləsə, buna kim cavab verəcək, nə inəcək? Bizə yol göstərsinlər, biz köməklik eləsinlər, biz bu işi aradan qaldıraq da. Məsələ ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi ilə əlaqə saxladıq. Nazirlikdən bizə bildirdilər ki, xüsusi riskli xilas etmə xidmətinin əməkdaşları tez-tez əraziyə cəlb olunur və ehtiyac olduğu halda qopmaq üzrə olan daşları zərərsizləşdirirlər. Nazirlik bundan başqa heç nəyə məsul deyil. Yasamal rayon Mənzil Kommunal Təsərrüfatı Birliyindən də təxminən oxşar cavab aldıq. Əli bəy Hüseynzadə 64 ünvanındakı bina kooperativ binadır, yeni tikilən MTK-dır. Həmin binada üzlük daşlarının tökülməsi ilə bağlı biz də məlumatlıyıq. Baxmayaraq ki, balans məsuliyyəti bizdə olmadığına görə biz həmin binaya xidmət göstərmirik. Ancaq Yasamal rayonun ərazisində olduğuna görə imkan daxilində biz də çalışırıq kömək eləyək. O müəyyən tökülmüş daşları, o qopmaq istəyənləri o səbətli binalarla, o qaldırıcı maşınlarla çalışırıq həmin daşları götürək ki, insanlar üçün təhlükə yaratmasın. Belə başa düşdük ki, bu məsələdə rəsmi qurumların işi sadəcə qopmaq üzrə olan daşları vaxtında aşkarlamaqdan ibarətdir. Biz də öz növbəmizdə yolu həmin ərazidən keçənlərdən daha diqqətli olmağı xahiş edirik.